Beyin ölümü olan pasiyenti donuzun qaraciyəri yaşatdı. Təcrübə Amerikanın Pensilvaniya Universitetində keçirilib. Bu orqan transplantasiyası beyin ölümü olan insanların müalicəsində yeni perspektivlər açır. Bu yeni üsul insan qanının təmizlənməsi və süzülməsi üçün donuz qaraciyərindən istifadə etməklə orqan transplantasiyasını gözləyən xəstələrinin müddətini qısaldacaq. Tədqiqatçılar ksenotransplantasiyanı, yəni iki fərqli bioloji növdən bir-birinə orqan köçürülməsini təkmilləşdirmək üçün orqanları daha uyğun hala salmağa çalışır və bunun üçün genetik modifikasiyalar edir. Sınaqlarda bu səylər insanın immun sistemini heyvan toxumasına daha davamlı etmək məqsədi daşıyır. Sınaqlarda geni dəyişdirilmiş donuz qaraciyəri orqan oks cihazında birləşdirilib və insan qanı təmizlənib. Bu uğurlu sınaq heyvan orqanlarının insanlara transplantasiyasını implantasiyasında inqilab yarada bilər. Tədqiqatçılar gələcəkdə insanların sağlamlığı üçün digər heyvanlardan da transplantasiya ediləcəyinə əmindir. Birləşmiş Millətlər Təşkilatı çərçivəsində fəaliyyətini davam etdirən Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus yeni epidemiya xəstəliyi ilə bağlı xəbərdarlıq edib. Sirli xəstəlik olaraq xarakterizə edilən xəstəlik X haqqında danışan Tedros Adhanom Ghebreyesus bu epidemiyanın koronavirustan 20 qat daha ölümcül ola biləcəyini bildirib. Ümumdünya Səhiyyə Təşkilatı 2021-ci ildə bu xəstəliklə bağlı təhlilini dərc edərək 75 milyon insanın həyatını itirə biləcəyini vurğuluyor. Davos'ta keçirilən Dünya İqtisadi Forumuna qatılan Tedros Ghebreyesus sözü gedən xəstəliklə bağlı bunları deyib. Ümid edirəm ki, may ayında bütün ölkələr ümumi düşmən olan pandemiyaya qarşı razılığa gələcəklər. COVID-19 zamanı çoxlu insan itirdi, çünki onları idarə edə bilmədi, onları xilas etmək olardı, amma kifayət qədər oksigen olmadı, deyə Ghebreyesus bildirib. Sosial şəbəkələrdə 7 aylıq uşağın kürəyinə banka qoyulmasına əks etdirən görüntülər yayılıb. Körpənin yaxınları tərəfindən çəkilmiş görüntülərdən aydın olur ki, uşağa ümumilikdə 6 ədəd banka qoyulub. Həmçinin bankalar yaşlı insanlarda belə üzərinə qoyulması icazə verilməyən onurğa sütunu və böyrəkləri də əhatə edib. Yayılmış görüntülər sosial şəbəkələrdə müzakirələrə və tənqidə səbəb olub. Körpələrə banka qoymaq olarmı? Bu sualın cavabını uzman uşaq cərrahı Nicat Vəliyev verib. Ümumiyyətlə, körpə uşaqlarda alternativ tipdən qaçınmaq lazımdır. Yəni, körpə uşaqlar əslində sübut edilməmiş tibbi müdaxilələrdən zərər gördükləri tibbi olaraq təsdiq edilmişdir. Bu baxımdan istər kürəyə banka qoyulması, istər uşağa zəlinin qoyulması və yaxud da hər hansı bir alternativ tip, yəni sübutunu tapmamış tibbi müdaxilələr uşaqlarda yol verilməz və qaçılmazdır. İstər-istəməz qan axımı ola bilər, hematom ola bilər, infeksiyalaşma ola bilər, absesləşmə ola bilər banka yerlərində və buna görə də yeni doğulmuş bir uşağın dərisi həssasdır, zərifdir, incədir. Ona nəinki banka qoyulması və yaxud da banka qoyulub, çərtib banka qoyurlar bəzən, bunların edilməsi yol verilməzdir. Eyni zamanda həkim heç bir elmə əsası olmayan, tibbə dayanmayan müalicələri evdə uşaqlar üzərində tətbiq etməyi qəbul edilməz və təhlükəli olduğunu vurğulayıb. Özbekistanlı alimlər birbaşa pomidordan istehlak edilə bilən koronavirus infeksiyasına qarşı yeni nəsil peyvənd yaradıblar. Alimlər xüsusi vektorla koronavirusun antigen zülalı S1-i kodlayan gen fragmentini daxil edib və onu pomidor hüceyrələrinin genomuna inteqrasiya ediblər. Bu hüceyrələrdən müntəzəm olaraq S1 antigen zülalını istehsal edən pomidor bitkisi əldə edilib. Pomidor vaksini Tomavac adlandırılıb. Siçanlar və könüllü insanlar üzərində təcrübələr göstərib ki, yaradılmış peyvənd qanda və bağırsaqlarda yüksək səviyyədə neytrallaşdırıcı anticisimlər istehsal edir. Sınaqların heç bir mənfi təsiri aşkar edilməyib. Qeyd edilir ki, tədqiqat Tomavacın 2 fazalı mühafizəsini təmin edən təhlükəsiz vaksin olduğunu sübut edib və elmi ictimaiyyətə birbaşa istifadə üçün nəzərdə tutulan ilk COVID-19 peyvəndi kimi təqdim olunub. Peyvəndlə bağlı araşdırma Frontiers in Nutritional Immunology jurnalında dərc olunub. Siçanlar və könüllü insanlar üzərində aparılan birinci mərhələ immunogenetik və biotəhlükəsizlik sınaqlarının nəticələri də həmin məqalədə açıqlanıb.
Kosmetik turizm üçün Türkiyəyə gedən Britaniya vətəndaşları arasında ölüm halları artıb. Bununla əlaqədar İngiltərə hökuməti sağlamlıq və kosmetik turizmlə bağlı qaydaları Türkiyə səlahiyyətləri ilə müzakirə edəcəklərini açıqlayıb. 31 yaşlı Melis Kerr 2019-cu ildə İstanbuldakı Medicana Kadıköy xəstəxanasında Braziliya sayağı omba qaldırma əməliyyatı zamanı vəfat edib. İngiltərədə açılan istintaqa cəlb olunan səhiyyə nümayəndəsi Coroner kosmetik turizm həkimlərinin pasientlərə kifayət qədər məlumat vermədiyini deyib. İngiltərədə aparılan araşdırma zamanı əməliyyatda Kerin ağciyərlərinə laxta getdiyi və nəticədə həyatını itirdiyi məlum olub. İstintaq göstərib ki, Braziliya sayağı omba qaldırma əməliyyatı ən riskli olanlardandır. Təhlükəli olduğu üçün bu əməliyyat Böyük Britaniyada qadağandır. Araşdırmalara əsasən müəyyən edilib ki, arıqlamaq məqsədi ilə əməliyyat üçün Türkiyəyə gedən 7 Britaniyalı da həyatını itirib. Bu əməliyyatın ölüm riski digər kosmetik prosedurlara nisbətən isə azı 10 dəfə yüksəkdir. Norveç və Avstraliyanın iki universitetinin birgə araşdırması insulin iynələrini tarixə qovuşdura bilər. Sydney və Norveç Arktika universitetlərinin alimlərinə apardıqları işlər nəticəsində yeməli insulin hazırlanıb. Nature Nanotechnology elmi jurnalında dərc edilən araşdırmaya görə yeməli insulini bədənə kapsul şəklində və ya görünməz nanodaşıyıcılar vasitəsilə şokolad parçasına yerləşdirməklə qəbul etmək olar. Taktikada iştirak edən tədqiqatçılardan biri olan Arktika universitetinin professoru Peter Makurt qeyd edib ki, insulini bu şəkildə qəbul etmək daha yaxşıdır. Çünki maddəni orqanizmin insulinə təcili ehtiyacı olan hissələrinə daha tez çatdırmaq mümkündür. Şprislə qəbul edilən insulin bütün bədənə yayılır və arz olunmaz əks təsirlərə səbəb ola bilər. Bugün bir çox dərmanlar ağızdan qəbul edilsə də, şəkərli diabet xəstələri indiyədək bədənlərinə insulin vurmaq məcburiyyətində qalır. Nanodaşıyıcılara orqanizmə qəbul edilən insulinin mədədə parçalanması və buna görə də orqanizmin ehtiyac duyduğu bölgələrə çata bilməməsi olduğunu deyib. Tədqiqat çərçivəsində əldə edilən nəticələr bu problemi aradan qaldırır. Ağızdan qəbul edilə bilən yeni insulinin əvvəlcə qurt, siçan, siçovullar üzərində sınaqdan keçirildiyi, daha sonra babunlarda da sınaq apardığı bildirilib. Tədqiqatçılar deyirlər ki, uğurlu nəticələr alınsa, yeni insulin metodu 2025-ci ildən insanlar üzərində sınaqdan keçiriləcək. Şam çayı davamlı öskürək, tez-tez soyuq dəymə və vitamin çatışmazlığının qarşısının alınması üçün əla təbii vasitədir. Tərkibində karotin, dəmir duzları, mangan, mis və xrom var. 30 qram şam ağacı iynələrini bir stəkan qaynar suda şəkər və ya balla qarışdırıb bir müddət 20 dəqiqə saxladıqdan sonra süzüb içmək lazımdır. Bu çay əla sidik qovucu, öd qovucu, tərs alan və çox təsirli bəlğəm gətiricidir.